Bilirsiniz, müharibə dövründə bütün ölkələr, bütün dövlətlər ön cəbhə ilə bərabər, arxa cəbhədə də ciddi tədbirlər görür, ölkənin milli təhlükəsizlik mühitinin yaranması, təbliğat işinin düzgün qurulması, baş verən hadisələrin həm öz xalqımıza, həm də bütün dünyaya çatdırılması məsələsinin təşkil edilməsi və s. belə məsələləri həll edir və bütün xalqın qələbə istiqamətində qələbəyə nail olmaq üçün səfərbərliyə alır. Bizdə də bu proses gedir və bu yöndə çox dəyərli işlər görülüb, tədbirlər görülüb. Amma təəssüflə deməliyəm ki, uzun illər ərzində Azərbaycanın bir sıra dövlət orqanlarına deputatların sırasına Rusiyanın, Ermənistanın, Ermənistan kəşfiyyatının 5-ci kolonuna mənsub olan adamlar yerləşdirilib. Bu bir mənalıdır. Mən bir sıra adamları tanıyıram ki, məhz bu adamlar Azərbaycan xalqına yox, Rusiya, Ermənistan kəşfiyyatına xidmət edir, onların tapşırıqlarını yerinə yetirir. Lazım olsa o barədə ayrıcə bir verilişdə mən açaram bir kimlər. Mütləq. Amma indi ümumi şəkildə deyirəm ki, bu adamlar indi vətənin bu ağır günündə, müharibə şəraitində, məsələn, bayaq dedim, Rusiyanın anti-Azərbaycan siyasəti barəsində susurlar, danışmırlar və yaxud və ən qorxulu nədir? Ermənistan terror əməliyyatı keçirir Azərbaycanın dinc əhalisini bombalayır, məhv edir, öldürür, şəhid edir. Həmin Rusiya-Ermənistan kəşfiyyatına mənsub olan adamlar isə Azərbaycanın rəsmi televiziyalarını zəbt ediblər və orada belə danışıblar ki, onlar düz eləmir, biz material toplayırıq, dünya ictimaiyyatına çatdırırıq, görürsünüz ermənilər belə vəhşilər eləyir, amma nə badə biz belə hərəkət eləməməliyik. Onlar bizi də təhrik edir ki, biz də Ermənistana, məsələn üçün, silahlı atəş açaq və bununla da güya beynəlxalq ictimaiyyət bizə qarşı qalxacaq, beynəlxalq ictimaiyyətin qarşısında biz biabır olacaq. Belə qələmə verirlər. İndi mən bunlardan soruşuram, ay vicdansız, ay şərəfsiz, 30 ilə yaxındır Ermənistan bu terrorizmi həyata keçirir, separatizmi həyata keçirir, Azərbaycan xalqına qarşı bu qədər vəhşiliklər edir, Xocalı soyqırımı törədir, bayaq dedim, 1 milyona yaxın insanları qaçqın salıb, bu beynəlxalq ictimaiyyət deyilən və yaxud beynəlxalq təşkilatlar deyən, nə edib Azərbaycan üçün? Ermənistanın bu işğalçılıq hərəkətlərinin, bu vəhşiliklərinin qarşısını almaq üçün bir ciddi tədbir görüb, Ermənistana qarşı bir sanksiya tətbiq edib, BMT-nin Təhlükəsizlik Şurasının 4 qətnaməsini Ermənistan icra eləmir, saymır.